Uşaqlarda yuxu rejiminin pozulması müxtəlif səbəblərdən ola bilər. Yeni doğulmuş körpələrin gecə yuxusunun pozulması nevroloji problemlərin olmasına xəbər verir. Bu sözləri STV xəbərin qonağı, bioloji təbabət klinikasının uşaq nevroloqu Təranə Feyruz qızı deyib. Yeni doğulmuş körpələrdə hər hansı bir nevroloji problemlərin olması, onlarda deyək ki, hər hansı bir travmaların olması uşağın yuxu saatlarını poza bilər və gecə yuxusunun pozulması xüsusən də nevroloji xəstəliklərdən artıq bizə istinad edir ki, yəni artıq bu uşaqda hər hansı bir nevroloji problem vardır və buna nevroloqun yanaşması mütləqdir. Yuxu rejimi böyük yaşlı uşaqlarda ola bilər ki, adətən uşaqlar deyək ki, davranış pozuntusu var, uşaq yatmaq istəmir. Burada da ailənin təsiri mütləqdir. Və ya da uşaqda hər hansı bir deyək ki, somatik xəstəliklər fonunda deyək ki, uşaq xəstələnib, məsələn, bağırsaq problemləri var, qurd invaziyaları var. Bu kimi problemlərdən də uşaqların yuxusu pozula bilər. Nevroloq həmçinin gündüz yuxu rejimi haqqında da ətraflı məlumat verib. Bəzən uşaqlar gündüzlər yatmaq istəmir. Bu, onların kaprizlərindən irəli gəlir. Yəni, uşaqlar günorta saatlarında yatmaq istəmirlər. Adətən bağçaya gedən uşaqlarda bu rejim halında olur. Hətta evdə qalanda belə uşaqlar o saatda yuxuluyurlar. Ona görə valideynlər bilməlidirlər ki, uşaqlarının yuxu rejimini tənzimləsinlər. Günorta saatlarında uşaq mütləq 1-2 saat yatmalıdır. Axşam saatları isə mütləqdir ki, saat 10-dan o tərəfə keçməməlidir. Çünki uşaqlar daha çox oyaq qaldıqca onların sinir sistemi pozulur, lazımsız informasiyalar, deyək ki, telefon şəbəkəsində və yaxud da televizorda olan müxtəlif filmlərin baxışı onların hətta gecə yuxusunun belə narahat olmasına gətirib çıxarır. Uşaqlar gecə oyaq qaldıqca sinir sistemləri pozulmağa başlayır. Ona görə də onların vaxtında yatması çox vacibdir deyə mütəxəssis valideynlərə məsləhət görüb.